açılışı 14 sentyabr 2020-ci ildə Azərbaycan Respublikası Prezidentinin iştirakı ilə keçirilən İqtisadi Zonaların İnkişafı Agentliyinin Peşə Təhsil Mərkəzi 500 nəfər tələbənin təhsil alması üçün nəzərdə tutulan 6 korpusdan ibarətdir. Korpuslarda 23 tədris otağı, 13 laboratoriya, kitabxana, kompüter otağı, akt zalı, yeməkxana, idman zalı və inzibati otaqlar mövcuddur. Peşə Təhsil Mərkəzi Sumqayıt Kimya Sənaye Parkının ərazisində yaradılmış ilk təhsil müəssisəsidir. Sənaye müəssisələrinin tam əhatəsində yerləşən təhsil mərkəzinin tələbələri mütəmadi olaraq nəzəri biliklərini burada təcrübə dərs proqramlarında iştirak edərək təkmilləşdirirlər. Mərkəzdə çalışan müəllimlər peşəkar mühəndislərdir. Peşə Təhsil Mərkəzində təhsil alan tələbələrdə motivasiyanın yüksəldilməsi üçün psixologiya mərkəzi də fəaliyyət göstərir. Mərkəzin psixoloqu mütəmadi olaraq tələbələrlə görüşüb öz tövsiyələrini verir. Peşə Təhsil Mərkəzində 15 ixtisas üzrə kadr hazırlığı həyata keçirilir. Elektronika ustası, avtomatika üzrə usta, sənayedə quraşdırma işləri üzrə usta, isitmə soyutma, havalandırma sistemləri və avadanlıqları üzrə montajçı, web dizayner və proqram təminatçısı, kompüter sistemlərində proqramlaşdırma, Almaniyanın ikili təhsil layihəsi üzrə informasiya-kommunikasiya texnologiyaları ixtisası və s. Peşə Təhsil Mərkəzinin komandası tələbələrin hazırladığı elektrik avtomobili ilə hər il Türkiyədə keçirilən Technofest, Aviasiya, Kosmik və Texnologiya Festivalında elektrikli avtomobillər yarışmasında iştirak edir. Peşə Təhsil Mərkəzinə ümumi orta və tam orta təhsilini başa vuranlar müraciət edə bilər. Təhsil müddəti 1, 3 və 4 illikdir. 3 və 4 illik təhsil bazasını uğurla tamamlayan tələbələrə subbakalavr dərəcəsi verilir ki, bununla da onlar Azərbaycan universitetlərinə imtahansız qəbul olmaq imkanına malik olur. Tədris həm dövlət sifarişi əsasında, həm də ödənişli təşkil olunur və tədris müddətində dövlət sifarişi əsasında təhsil alan tələbələr təqaüdlə də təmin edilir. Bir çox sənaye müəssisələri ilə əməkdaşlıq edən Peşə Təhsil Mərkəzinin akademik göstəriciləri yüksək olan və təcrübi dərslərdə fəal iştirak edən tələbələrinin bu sənaye müəssisələrində işlə təmin olunması üçün müvafiq tədbirlər görülür. Peşə Təhsil Mərkəzi, gələcəyini bizimlə qur.